Sayın Aliyev başta Ramiz Mehdiyev, Enveroviç olan zat ve onun el altılarını kısa zamanda Azerbaycan'a karşı Rusya'nın oynadığı oyunlarda iştirakçı kimi cəzalandırmalıdır. Biz dövlətimizə deyil, dövlətimizə qarşı olan güclərlə mübarizə aparmalıyıq. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Turan Partiyasının başqanı Cahandar Bayoğlu deyib. Partiya başqanı Azərbaycan dövlətinin Qazaxıstanın başına gətirilənlərdən mütləq dəst götürməli olduğunu bildirib. Biz Qazaxıstan məsələsini dünyaya olduğu kimi çatdırıb, Rusiyanın eyni ssenarini Azərbaycanda etməməsi üçün mücadilə aparmalıyıq deyə Cahandar Bayoğlu əlavə edib. Diktatör, avtoritar, terörist bir rejim hansısa bir ölkədə siyasi rejimi dəyişib və orada terror hərəkətləri həyata keçirirsə, bunu avtoritarizmə qarşı mübarizə kimi dəyərləndirmək olarmı? Təbii ki, yox. Bu, təbii ki, bir avtoritar rejimə qarşı mübarizə deyil. Bu, bağımsızlığı və dik duruşlu, hür, azad yaşamaq istəyən bir dövlətə qarşı imperialist bir dövlətin həmləsidir, onu işğal etmə siyasətidir. Bunu işğala haqq qazandırmaq olmaz. Bugün Rusiya təbii ki, tək Qazaxıstanda deyil, həm də Əski Sovetlər Birliyinin hər birində işğal etmək, onları tamamilə özünə bağlamaq üçün bir mücadilədədir. Putin hissiyeri yaranmalıdır anlayışını dilə gətirməklə yeni bir hissiyeri qurmaq istəyirsə, bugün onun bu hərəkətlənməsini avtoritar rejimlərə qarşı mübarizə kimi dəyərləndirə bilmərik. Bu, işğal hərəkatıdır. İşğal hərəkatına qarşı bütün Əski Sovetlər Birliyində olan respublikaların hamısı direniş göstərməlidirlər. Bu, eyni zamanda o Rusiyanı, ayın 10-unda bilirsiniz ki, Ukrayna məsələsi NATO səviyyəsində müzakirəyə çıxarılacaq. Və eyni zamanda Rusiya ilə bağlı Ukrayna siyasətində ciddi dünya dövlətləri arasında müzakirələr aparılır. Rusiyanın özü Ukrayna məsələsində ciddi bir çəmbərə alınmışdır. Belə bir durumda Rusiya həm də fikir yayındırmaq istəmiş, Ukraynaya hücum etməli idi, ya da ki, eyni zamanda dünya dövlətlərindən danışıqlarda onların rəyini nəzərə almalı idi. Belə bir durumda Qazaxıstan məsələsini gündəmə gətirmək onun çoxdan hazırladığı bir plan olub və bu eyni zamanda Qırğızistan, Özbəkistan, Türkmenistan və Azərbaycan üçün də bir mesaj olmuşdur ki, siz de mənim dediklerimi eləməsəniz, sizin içərinizdə olan Tokayevləri də mən yeni hərəkətə gətirib, həmin ölkələrdə də biz istədiyimiz dəyişənliyi eləyə bilərik. Bu bir demokratik hərəkət, avtoritar rejimə qarşı hərəkət kimi deyil, işğalçı bir hərəkət kimi dəyərləndirməlidir. Düşünün ki, Azərbaycanda da işğal ixtişaşlar baş verir. Alfa qrupları və Rusiyanın kəşfiyyat qrupları və eyni zamanda Qarabağda olan sülh məramlı qüvvələri Bakıya doğru hərəkət eləyir və Ramiz Ənvərovçin də əlləri göyə qalxıb prezident aparatında otuzdurulursa, buna bir avtoritarizmə qarşı bir mübarizə kimi dəyərləndirmək olarmı? Bu Rusiyanın işğalçılıq müharibəsidir, mübarizəsidir. Ona qarşı hər birimiz dirənməliyik. Sadəcə bugün Azərbaycan Qazaxıstandan bir dərs götürməlidir. Sayın Aliyev başda Ramiz Mehdiyev, Enveroviç olan zat və onun əl altılarını qısa zamanda Azərbaycana qarşı Rusiyanın oynadığı oyunlarda iştirakçı kimi cəzalandırmalıdır və son dövrlər mətbuatda və ayrı-ayrı açıqlamalarda digər nazirliklərin, parlamentarların açıqlamalarda diqqətə alınmalıdır. Onların hansı məqsədlə Azərbaycanda bu son dövrlər fəallaşmalarının da nəyə xidmət etdiyini bütün xalqa bildirməklə bu cürə qüvvələr tezliklə zərərsizləşməlidir. Və eyni zamanda bizim mücadiləmiz bu gün dövlətin qarşı olan Rusiyanın təxribat maşinasının qarşısında olmaq olmalıdır. Nəinki dövlətimizin özünə qarşı mübarizə aparmalıyıq. Biz dövlətimizə qarşı olan güclərə qarşı mübarizədə bir millət olaraq direniş göstərməliyik. Qazaxıstanda Rusiyanın işğalçılıq hərəkatını bütün dünya olduğu kimi çatdırmağı bacarmalıyıq. Azərbaycanda da bu inqilabın, bu işğalçılıq siyasətinin tərəfdarlarını, olan işbirlikçilərini sıradan çıxarıb onları cəzaevlərinə göndərməliyik.